Refit səsləndi, oyun başladı. Sabah futbolçuları topa ilk toxunuşu etdilər. Və dərhal ilk səhv Maran Hadudi'dən. Anatoli Nuriyev topu uzaqladı Çil üçün. Çil özü topu daşıyır, irəliyir zərbəsi uzaqdan, qeyri dəqiq. Məqsəd topu oyunu daxil etdi. Elvin Cəmal burada Aminə göstərişlər verməyə çalışırdı. Ötürmə cərimə meydançası Kulaçın başla zərbəsi qeyri dəqiq amma təhlükəli idi. 13-cü dəqiqədə Sabahın qapısı qarşısı deyə bilərik ki, ilk nisbi təhlükə Kulaçın qolu ilə Əzirə qələbə qazanmışdı. O zaman ardıcıl 4-cü qələbəsini qazanmışdı və indi Sabahın yaxşı şansı var. Anatoli Nuriyevin zərbəsi! Az fərqlə top qapıdan yan keçdi. Vurduğu qolu dərhal xatırlamaq olar. Yaxın keçmişdə. Bu mövsüm Anatoli Nuriyevin vurduğu qoldur, amma bu cümun belə Elvin Cəmalov, Anatoli Nuriyeva doğru ötürmə dəqiq alınmadı. Amin Seydiyev ilə İsa Cibrilanın sürəti yarışı. Cibrila qapı qarşısında Kulaç! Vladislav Kulaç hesabı açmaq üçün çox yaxşı fürsət əldə etmişdi. Görün necə gördü əslində epizodu oxuma qabiliyyətini burada nümayiş etdirdi İsa Cibrila, amma Kulaç mövsümdə ikinci qolunu vura bilmədi. Anatoli Nuriyev topu qazana bilmədi. Vincent Çil, Hadudi, Eldar Quliyevin mübarizəsi. Hadudi topu itirir. İsa Cibrila, Cibrila özü irəliyir. İki futbolçudan sıyrılır, yeri yıxılır. Hakimin qərarı davam. Davam deyir Rauf Cabbarov. Baxaq biz təkrara. Burada sıyrılırdı Arta Sofyan Çakladan İsa Cibrila. Ayağa toxunuşu var idi mi? Bax, budur sual. Var idisə belə məncə cərimə meydançısının kənarındadır. Yenə də Nuriyev və Aliyev görürük topun gerisində. İşarə verildi. Nuriyev ötürmə qapı qarşısına, zərbə başlayır qeyri dəqiq. Zirə futbolçuları Eldar Quliyev bunu etdi, amma istəyinə çata bilmədi. Ceyhun Nuriyev önündə Telur. Ceyhun ötürmə edir qapı qarşısına, Nicat Mehbalıyev. İkinci cəhdə topu ələ keçirdi. Baxaq bir qəvvəlki epizodun təkrarına. Nicat Mehbalıyevın bəxtindən burada Roman Renato dərhal reaksiya göstərə bilmədi. Önünə düşən topa. Müdaxilə elədi Ceyhun Nuriyev. Təhlükəli əks hücum zirədən Ceyhun. Bir futbolçunu geridə qoydu. Cinaha baxır Məqsəd İsayev. Sürət yığıb Məqsəd qapıya baxır. Zərbə indirir amma Elvin Cəmalov onun qarşısını alır. Səhifə yol verir. Ceyhun Nuriyev zərbə və gol! Zirə 33-cü dəqiqədə hesabı açır. İzləyir epizodun təkrarının. Məqsəd İsayevin zərbəsini blok qoydu. Elvin Cəmalov daha sonra Ceyhun Nuriyev məsələyə qarışdı və qol ötürməsi liyyətdə qaldı. Sabahla qarşılaşmada ex Sabahlı sözsüz ki, onun üçün bu oyunun önəmi, prinsipiallığı çox böyüdü Sabahdan heçdə. Əslində, yaxşı ayrılmamışdı Ceyhun Nuriyev və burada Rauf Cabbarov deyəsən artıq qərar verməyə yaxındı. Offside, offside, qol hesabı alınmır. Baxaq, bax budur var görüntüsü. Eldar Quliyev öndə idi, həm Sabah futbolçularından, həm də topdan. Eldar Quliyev, Məqsədin mövqeyində hücuma qoşulub. İsa Cibrila, Sofyan Çakla ilə mübarizəsi. Cibrila ötürmə etdi, Eldar Quliyev! Bir qədər əvvəl topun Sabahın qapısına daxil olduğu epizoda çox bənzər bir hücum izlədik. Qısa müddət ərzində çatdıra bilməzdi, əmin nöqtəyə çata bilməzdi. Kulaç istədiyi kimi topu qapıya yönəldə bilmədi. Mübahisəli epizoddur. Zirə artıq əksi cuma çıxır. Qayda pozuntusu. Sarı vərəqə Elvin Cəmalov və bu ikinci sarı vərəqə olur Sabahın futbolçusu üçün. Qırmızı vərəqə Sabahın kapitanı. İlkisi də artıq meydanı tərk etməli olur. Ənənə pozulmadı. Yenə də Sabah Zirə ilə maçda meydanda azlıqda qaldı. Bu dəfə kapitan. Əlbəttə. Sürətli, potensial, təhlükəli hücumun qarşısını qayda pozuntusu ilə aldı. Top oynamaq şansı artıq yox idi. Zərbə zərbəsini yerinə yetirdi. Zirə futbolçular Cibrilanın zərbəsi itib ucaqdan. Qeyri dəqiq. Aldatdı Taylor Mütəllimov ötürmə qapı qarşısına qaydan top. Məqsədi Sayvin zərbəsi almır. İsa Cibrila başı üzərindən aşırma zərbə. Kulaç!
kulaç çötürmə və son anda yalnız künc zərbəsini qazanır zirə bu epizoddan. Və Silva burada Hunuriyi breakdance oynadı sanki onun qarşısında, amma da Silvanın ötürməsi də irəli dəqiqə olmadı. Zərbə qapıya doğru Nicat Mehbalıyevin save-i. Nicat Mehbalıyev, Ceyhun Nuriyevin zərbəsini dəf etdi, daha sonra isə Amin Seydiyevə qarşı qayda pozuldu. Son epizodun son təhlükəli zərbənin daha bir təkrarı Ceyhun Nuriyev. Vurulan amma sayılmayan qolun ötürməsi müəllifi olmuşdu, indi isə sonda özü qol vura bilərdi, amma Nicat Mehbalıyev gözəl tullanışla bunun reallaşmasına imkan vermədi. İlki Muradov irəli oynadı, Ceyhun Nuriyev. Nuriyev qapıya baxır, zərbəsi və top qapı dirəyinə dəyərək meydanı tərk edir. Növbəti təhlükəli zərbə Ceyhun Nuriyevdən almışdı gəlmə zərbəsindən o zaman. İndisə burada qulaçın ötürməsindən sonra uzaqdan zərbə indirdi və bəxti gətirmədi. Bir ay əvvəl Sabahın geri ötürməsi əslində dəqiq almışdı, sadəcə Sabah futbolçular burada bir-birlərinə mani oldular. Rafael Utsik sürət yığır, Rafael Utsik topu daşıyır. Edar Quliyevin önünə düşdü o. Rəhim Sadıxev, Rəhim qapıya baxır. Ötürmə mərkəzə zərbə indirmək olar. Amma Zəbli cinaha ötürmə verdi. Ceyhun Nuriyev yenidən Zəbli qapıya baxdı. Zərbə! Nicat Mehbalıyev. Dəqiq zərbə qapı çərçivəsinə gedən. Bu dəqiqələrdə daha çox fayda verə bilər Rəşad Sadıxovun kollektivdə. Stefan Akka. Suma mərkəzə, Rəhim Sadıxov. Rəhim zərbə mövqeyində çıxmağa çalışır, zərbəsini indirir, blok qoyuldu. Utsukun başı üzərindən aşırma zərbəsi qeyri dəqiq. Onu start etdi, meydana baxdı. Əslində Utsuk bir neçə aydır ki rəsmi oyun keçirmirdi, fərdi məşqlər edirdi və bu onun formasına sözsüz. Cristiano da Silva'dan sola Jar Margarita. Margarita önündə Aka. Margarita topu gizlətdi Akadan, amma sıyrıla bilmədi, ondan mərkəzə indi ötürdü. Nuriyevin zərbəsi uzaqdan top qapının üstündən keçir az fərqlə və mümkün deyil. Aydın məsələdə futbol hokkey deyil, burada bir futbolçunun yoxluğu kritik deyil, katastrofik bir şey deyil, amma istənilən halda dünlükdür. Sabahki oyunların nəticələrinə əsasən əgər özü qələbə qazanmasa. Sarif Suma. Suma topladı, Suma zərbə, Nicat Mehbalıyev zərbəni dəf edir. Daha çox əks hücumlar çıxarkən Margaritanı axtarır Sabah futbolçuları, bu da məntiqlidir. Daha öncə qeyd etdiyim amilə görə. Bu isə Sarif Sumanın zərbəsinin təkrarı, Nicat Mehbalıyevin save-i. Sumadan cərimə meydançasına, Amin Seydivin başı üzərindən top keçdi, Rəhim Sadıxov təhlükəli ola bilər. Rəhimin ötürməsi, Zeyblinin zərbəsi, top qapıdan aralı keçir. Küncdən zərbə. Üç zərbəsi ilə zərbənim kapitan qismən Aliyev topun gerisindədir. Bəlkə də son şans Zirək üçün bu maçda. Ön dirəyə top gəlir Rəhim Sadıxov. Top havada və qapıdan zərbə. Rauç Aparovuna işarə edir. Halbuki Zirək futbolçuları kəskin şəkildə etirazlarını bildirirlər. Artıq əlavə olmuş 4-cü dəqiqədə yekunlaşdı. Oyunun sonuna çox az qalıb. Jar Margarita qapçıya təpədə çıxa bilər. Jar Margarita, Margarita, Margarita dayanır. Yeri yıxılır. Rauf Çaparov davam deyir. Heç bir şey yoxdur. Jar Margarita son saniyədə komandasına qələbə qazandıra bilərdi. Sabaha qələbə qazandıra bilərdi. Rauf Çaparov dayanın deyir. İndi ya vardan göstəriş gələcək penalti ilə bağlı, ya da ki oyun bitəcək. Baxırıq təkrara, açığı şübhələr yarandı dinamikada. Margarita cəmiyyəcə daxil oldu, topu saxladı, gizlətdi və daha sonra Thiago Silva-yı toquşdu. Çox maraqlıdır. Rauf Çaparov yaxınlaşır monitoru. Mənə ilə gəlir ki, daha çox bu qayda pozuntusuna bənziyir. Düzdür, Thiago Silva da maksimum ayaqlarını yıxışdırmağa çalışırdı, toquşmadan qaçmağa çalışırdı. Buna görə hakimin qərarı fərqli də ola bilər. Daha bir rakurs. Topa toxunuş yox idi Thiago Silva tərəfindən. Bu dəqiqdir. Jar Margaritanın ayağına isə müdaxilə var idi. Artıq 97-ci dəqiqə gedir oyunda. Bəlli olan bir şey var ki, penalti olsa bu oyunda son hadisə olacaq.
Olmasa isə yəqin ki, Rauf Çaparov artıq komandaları paltar dəyişmə otağına göndərəcək. Çünki Elvumuş 4-cü dəqiqədə başa çatmışdı. Yer gəlmiş İncah Mehbalıyevin dərhal topu oyuna daxil etməsi qeyd etmək lazımdır. Hər şey oradan başladı və top Margaritdan önünə düşdü. Və Çaparov penalti nöqtəsində göstərir. İşarəni verdi Rauf Çaparov. Çakla zərbəsi və gol! Sofyan Çakla penalti zərbəsini dəqiq yerinə yetirdi və bununla da oyun başa çatdı. 20-ci turun qarşılaşmasında Sabah son saniyə qolu ilə Zirəni məğlub elədi. İlk sən sollarına yaxın, meydanda azlıqda qalan Sabah bir hissədən daha çox müddəti 10 nəfərlə mübarizə aparan Sabah Zirəni turnir cədvəlinin ikinci komandasını səfərdə məğlub etməyi bacardı. İlk hissədə Zirəni çox böyük üstünlüyünə rəğmən komanda qol vura bilmədi. Daha doğrusu bir qol vurdu, həmin qol hesaba alınmadı. İkinci hissədə bərabər səfərin mübarizə izlədik və ilk yunda qələbəyə sevinən Sabah oldu. İkinci dövrənin oyunda Zirə son saniyə qolu ilə Bank Respublika Arenada qələbə qazanmışdı. Bu dəfə Sabah bunu təkrarladı. Belə, Sabah komandası azarkeşlərini təbrik edirik. Zirə azarkeşlərinə üzülməsinlər deyirik. Növbəti oyunlarda uğurlar bütün komandalar.